Bildirildi ki, 1920-ci ildən başlayaraq 30 ilə yaxın davam edən siyasi represiyalar Azərbaycan tarixindəki ən böyük faciələrdən biridir. Bu illər ərzində qabaqçıl düşüncəyə malik bir çox ziyalılar, şair, yazıçılarımız, eləcə də dövlət xadimlərimiz represiyanın qurbanına çevriliblər. 1937-ci ilin sonunda ümumi represiyaya məruz qalanların sayı 80 min nəfərə çatıb. Bütün sovetlər məkanında olduğu kimi Azərbaycanda da kütləvi total soyqırım həyata keçirilmişdir. İlk növbədə məqsəd Azərbaycanda siyasi elita içərisində mərkəzi hakimiyyətin həyata keçirdiyi direktivlərə, mərkəzi hakimiyyətin sərəncamlarına müxalif yöndə olan qüvvələrə bir mənalı şəkildə son qoymaq idi. Və bu baxımdan 37-ci ildən hələ ərəfəsində bir neçə il öncə planlaşdırılmış şəkildə Azərbaycanda da bütün SSR-in də məkanında olduğu kimi xüsusi siyahlar əsasında təmizlənmə işlərinə aparıldı. Muzeydə təşkil olunan sərgidə yeni eksponatlar, müvəqqəti saxlanma yerlərinin qapısı, Dövlət Təhlükəsizlik Xidmətinin arxivinin sənədləri, muzeyin fondunda saxlanılan müxtəlif əşyalar nümayiş olundu. 135 illik yubileyi qeyd olunan Hüseyin Cavidə aid gürüşə də tamaşaçılar tərəfindən maraqla qarşılandı. Hüseyin Cavid üçün xüsusi güşə açılmışdı. Burada Hüseyin Cavidin müxtəlif əsərlərinin, Şeyda, İblis kimi əsərlərinin nümayiş olunur. Eyni zamanda Dövlət Təhlükəsizlik Xidmətinin arxivində saxlanılan Hüseyin Cavidlə bağlı olan arxiv materialları da geniş tamaşaçı üçün nümayiş olunur və tamaşaçıların xüsusi olaraq bu güşəyə marağı daha geniş idi. Mərasimdə Dövlət Təhlükəsizlik Xidməti, Dövlət Sərhəd Xidməti əməkdaşları və tarixçilər iştirak etdilər. Mehman Davudoğlu, Ceyhun Mustafayev, Lider TV.